Test 50. Eyni materialdan hazırlanmış iki naqil dövrəyə paralel birləşdirilmişdir. Onlardan keçən cərəyan şiddətlərinin I1/I2 nisbətini hesablayın. Naqillərin en kəsiklərinin radiusları uyğun olaraq 2R, uzunluqları isə 2L və L kimi göstərilmişdir. Əvvəlcə şəklə diqqətlə baxaq. Şəkildə paralel birləşmə verilir. Biz də bilirik ki, paralel birləşmədə naqillərin paralel hissələrinə düşən gərginliklər eynidir. U bərabərdir konstant paralellik şərtinə görə və eyni materialdan hazırlanmışdır sözünə görə naqillərin xüsusi müqavimətlərinin eyni olduğunu qəbul edəcəyik. Məsələnin həllinə baxaq. Dövrə hissəsi üçün Ohm qanununda I bərabərdir U bölünsün R. R naqilin müqaviməti ρL bölünsün S ifadəsinə bərabərdir. S naqilin en kəsiyinin sahəsidir və burada radiuslar verildiyindən en kəsiyinin sahəsini πr kvadratı ilə əvəzləyəcəyik. Uyğun düsturları yerinə yazsaq, U olduğu kimi qalsın. R'in yerinə ρL bölünsün S. İkinci mərhələdə S'in yerinə πr kvadratı ifadəsini yazaq. πr kvadratı ρL. Yekunda biz cərəyan şiddəti üçün U πr kvadratı bölünsün ρL ifadəsini aldıq. Naqilin I1 və I2 hissələrindən axan cərəyan şiddətlərinə uyğun olaraq indekslərdən I1, R1, L1, I2 hissəsindən axan cərəyan şiddətini isə uyğun olaraq pi R2-nin kvadratı ρL2 kimi ifadə edək. Gərginlik və xüsusi müqavimətin indeksinə heç nə yazmırıq, çünki verilən hissələr üçün onlar sabit kəmiyyətdir. I1/I2 nisbətini tapanda uyğun olaraq yerinə yazsaq, U πr kvadratı birinci üçün ρL1, ikinci I2-ni yerinə yazanda kəsri kəsrə böləndə tərsinə çevirib vurmaq qaydasını tətbiq edirik. Uyğun kəmiyyətləri ixtisara aparırıq. U'lar eynidir, ixtisar gedir. Pi'lər eynidir, ixtisar gedir. R'lar eynidir, ixtisar gedir. Yerdə qalan kəmiyyətləri yazaq. Birinci kəsirdən R1-in kvadratı, ikinci kəsirdə L2, məxrəcdə birinci kəsirdə L1, ikinci kəsirdə R2-nin kvadratı qalmışdır. Məsələnin şərtində verilən ifadələri yerinə yazsaq, R1 2R kvadratı olar 4R kvadratı, L2 L verilib, L1 məxrəci yazaq, 2L verilib, R2 yalnız R'dir, R'in kvadratı. Yenidən biz ixtisarlarımızı aparaq, 4 ilə 2 ixtisar gedir, yerdə qalır 2. I1 bölünsün I2 nisbəti 2-yə bərabərdir.